Dostlar, möhtəşəm bir seriyanın cəmi 2 manat 50 qəpiyə əldə edə bilərsiniz. Somerset Maugham deyirdi ki, dünyanın harasında yaşamasına asılı olmayaraq bütün insanlar eyni şeyləri hiss eləyirlər və eyni hissləri siz də hiss eləmək, yaşamaq istəyirsinizsə, onda Maughamin bu hekayələr kitabını mütləq alıb oxumalısınız. İkinci kitab Jack Londondan da Seçmə Hekayələr seriyasıdır bu seriya. Jack London insan hisslərini və insan həyatını ən yaxşı təsvir edən yazarlardan biri hesab olunur. Ona görə də mütləq oxumağınızı tövsiyə eləyirəm. Üçüncü kitab Russell'dır. Əgər hər şeyi mühakimə etməyi, sorğulamaq istəyirsinizsə, onda Russell'dan başlaya bilərsiniz mütləq şəkildə. Angela Carter bizə öyrədir, nağıl və hekayənin fərqini öyrədir və bu nağılla hekayənin fərqini bilmək istəyirsinizsə, onda Carter'ın hekayələrini mütləq oxuyun. Cəmi 2 manat 50 qəpiyə əldə edə bilərsiniz. Maupassant dünyada ən yaxşı hisslər üzərində novellalar yazan yazar hesab olunur və sevgi hisslərini, dostluq hisslərini, ailə hisslərini bilmək istəyirsinizsə, mütləq Maupassantın novellalarını oxumağınızı tövsiyə edirəm. Sonuncu kitab isə Roald Dahl'dandır. Bunu həm böyüklər oxuya bilərlər, həm uşaqlar oxuya bilərlər. Əgər möhtəşəm macəraları oxumaq istəyirsinizsə, dadından doymayacağınız hekayələrlə tanış olmaq istəyirsinizsə, onda Roald Dahl'ı mütləq yoxlayın.